Paytaxtda yol kənarında yangın hadisəsi baş verib. Yangın yol kənarında tikililərdən birində qeydə alınıb. Yangın hadisəsi paytaxtın Heydər Əliyev prospektinin kənarında yerləşən səkidə baş verib. Hazırda əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin əməkdaşları cəlb olunub və yangın söndürülməkdədir. Yangın söndürənlərin müdaxiləsi ilə yangın söndürülüb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin qərargah rəisi Əkbər Novruzov bildirib ki, baş verən yangın nəticəsində divarın alqopan üzlüyü 250 kvadrat metr sahədə yanıb. Yangın nəticəsində Heydər Əliyev prospektinin köməkçi yolunda quraşdırılmış penoplastdan ibarət divar üzlüyü təxminən 250 kvadrat metr sahədə yanmışdır. Divar üzlüyünün arxa tərəfi meyvə ticarət bazasının anbarlarıdır. Yangın zamanı yangın söndürənlərimiz tərəfindən həmin baza eləcə də demək ki, bu alkopon üzlüyün digər hissələri mühafizə olunmuşdur. Xidmət rəisi bildirib ki, hazırda yangının baş vermə səbəbləri araşdırılır. Qeyd edək ki, baş vermiş yangına görə Heydər Əliyev prospektində metronun Koroğlu stansiyası istiqamətində nəqliyyat vasitələrinin hərəkətində bir müddət sıxlıq müşahidə olunub. Həmidağa Məcidov, Faiq Həsənov, İqrar Eyvazov, APA TV.